tələsməyə lazım deyil, Dovşan Angel. Mədənin ağrımasını istəməzsən. Məncə biraz yeməlisən, elə deyilmi? Oynamaq üçün hələ tezdir. Bilirəm, qaçmaq istəyirsən. Amma daha 3 dişlək də yeməlisən. 2 dişlək. 1 dişlək. Xoş eləyirəm. Nə oldu? Sən yaxşısan? Yer kökü boğazında qaldığına görə öksürürsən. Bəlkə su içəsən? Hamısı böyük qara dumana görədir. Bunu hə cavab olaraq qəbul eləyəcəm. My little pony, my little pony, ah. Friendship could be my little pony. Until you all shared its magic with me. Big adventure, tons of fun. A beautiful heart, faithful and strong. Sharing kindness, it's an easy feat. And magic makes it all complete. You have my pony. Do you know you are my very best friend? Benim balaca ponim. Xahiş eləyirəm, kömək eləyin. Orada böyük qara duman var. Bu tərəfə gəlir. Siz məyər görmürsünüz? Qorxaq pony kimi davranma. Sadəcə mənəm. Evokestriyanın gələcək rekordismeni. 246, 247. Bunu qeyd eləmək lazımdır. Yox, Pinkie Pie. İndi bunu qeyd eləməyin zamanı deyil. Əslində, indi narahat olmaq vaxtıdır. Mənə hava şarı lazım olacaq. Ponyvildəki hər ponyə bir şar. Orada, orada duman var. Duman olan yerdə alov da var. Başla! 1, 2, 3, 4, 5, 6, 7. Pinkie Pie, indi başdan başlamalı olacağım. Hamımız başdan başlamalıyıq. Yeni bir qəsəbə. Çünki tezliklə bizim... Hey, Rambo, gözlə! Ah, xahiş eləyirəm, fövqəladə hal baş verib. Qulaq asın. Qara bulud Ekvestriyanın hər tərəfinə yayılır. İlahi, dəhşətdir. Mən də bunu deməyə çalışırdım. Amma narahat olmayın. Bir qədər əvvəl Şəhzadə Selestiyadan bu dumanın hansısa alovdan gəlmədiyi barədə məktub almışam. Şükürlər olsun. Duman əjdahadan gəlir. Nə? Əjdaha? Tanrı xatirinə, mənə deyin görüm, əjdahanın Ekvestriyada nə işi var? Yatır. Nə? Şəhzadə Selesiyə mənə belə yazıb. Qara duman əjdahanın xoruldamasından yaranır. Ay, özünü həkimə göstərməlidir. Bu heç də yaxşı alamətə bənzəmir. Ən azından xoruldayarkən alov çıxartmır. Sizcə bu məsələ ilə bağlı nəsə eləməliyik? İndi sizə deyəcəm, nə eləmək lazımdır. Bax belə. Biz onu oyadıb başqa yerdə yatmaq üçün yola gətirməliyik. Şəhzadə Selesiya bu misiyanı bizə tapşırıbsa, biz layiqincə yerinə yetirməliyik. Öhdəsindən gələ bilməsə, Ekvestriya qarşıdakı 100 il boyunca qara dumana bürünəcək. Yatmış gözəllə danışmaq lazımdır. Qulaq asın, lazım olan hər bir şeyi toplamalısınız. Bir saatdən sonra hamı burada toplansın. Oldu? Ey qızlar, eşitdiniz? Ekvestriyanın taleyi bizim boynuzlarımızdan asılıdır. Və biz bunu bacarmalıyıq. Biz bunu bacaracaq. Əslində, məncə... İrəli! İrəli! Bəlkə lazım deyil. Yaxşı qızlar, qulaq asın. Mən ən qısa yolu təyin eləyəcəm. Əgər axşama kimi dağa çatmaq istəyiriksə, sürəti artırmalıyıq. Də dağa? Əjdaha dağın təpəsindəki mağaradadır. Deyəsən, yuxarıda çox soyuqdur. Orası elədir. Dağın təpəsinə qalxdıqca hava soyuqlaşır. Yaxşı ki, çərpimi götürmüşəm.
Ooo, çok keşengdi. İndi senin için rahat olacak. Twilight, bağışla beni. Bilirim, məşğulsan, ama... Aha, biz bu tərəfə getməliyik. Bir dəqiqəlik vaxtını alacağım. Yox, buradan uzaq olmaq lazımdır. Sadəcə fikirləşdim ki, bəlkə mən... Ponyville-də qalım, hə? Aha. Yaxşı, mən burada qalacağım və... Dayan, sən də getməlisən. Vəhşi heyvanlarla danışmağı bacarırsan. Məncə, mən bacarmayacağım. Ponyville-dəki dostlarına görə narahat olma. Spike onların qarşısında qalacaq. Mənə güvənə bilərsən. Hey, hey! Dayan! Bu tapşırıq biraz mənə çətin gəlir. Bəlkə... Axı, axı... Axı... Fluttershy'ı özünlə aparmaq istədiyinə əminsən? Demək istəyirəm ki, bu pony hətta öz kölgəsindən belə qorxur. Sadəcə bizi ləngidəcək. O sadəcə biraz gərgindir. Yola çıxan kimi əminim ki, sakitləşəcək. Beləliklə qızlar. İrəli. O nə səs idi? Əjdaha xorulduyanda belə səs çıxardır. Çox yüksəkdir. Bu dağdır. Yuxarı çıxıb yoxlayacağım. Ey, dayan görüm. Biz hamımız birlikdə çıxmalıyıq ki, bir-birimizi qoruya bilək. Yaxşı, yaxşı. Eşitdiyimə görə əjdahalar pulcuğundan daha qiymətli olan şey varsa, o da yuvalarında gizlətdikləri brilliant taşqaşlardır. Əgər kartlarımızı düzgün oynasam, bir qismi mənim bölüşməyim üçün yola gətirə bilərəm. Mağarama xoş gəldin, Pariti. Brilliant istəyirsən? Qızlar, biz bura eləməyə gəlməmişik. Fluttershy, sən vəhşi heyvanlar üzrə ekspertsən. Səncə əjdaha necə görünür? Hə? Fluttershy? Ey, nəyi gözləyirsən? Dəvətnamə? Çantanda biri olmalıdır. Bu çox qorxuludur. Bu sadəcə uçurumdur. Sən ora uçada bilərsən. Hə, Fluttershy, sən bunu bacara bilərsən. Qanadlarını çırp. Yaxşı. Bizim belə şeyə vaxtımız yoxdur. Sən nə inirsən? Əgər onu dağın başqa tərəfindən aparacaqsa, mənə lazım olacaq. Dağın başqa tərəfindən? Bu xeyli vaxt aparacaq. Narahat olma, Twilight. Bir ayağımız burada, bir ayağımız oradayıq. Tez çatacaq. Mən yenə uddum. Üst-üstə düz 35 oyun elədi. 71-ə nə qədər qalıb? Öhdəsindən gələ bildik. Demişdim axı, bu xeyli vaxt aparacaq. Növbə sənindir, Fluttershy. Axı, bura çox genişdir. Fluttershy, tullan. İndi biz çox qabaqda olmalıydıq. Sadəcə yerindən sıçraya bilərsən. Mən özüm də bilmirəm. Bundan qorxulacaq bir şey yoxdur. Gördün? Buna vaxtımız yoxdur. Yaxşı, cəhd eləyərəm. Bir... Tullan, tullan! Sadəcə aşağı baxma. Deyəsən, tullamağı unutdum.
Yolumuza davam eləməliyik. Xəritəyə görə biz dağınıq bölgəyə giririk. Ən alçaq səs nəhəng qayanın düşməsinə səbəb ola bilər. Dağınıq bölgə sus. Herkes kaydasında da uşaqlar. Mən hə, sənin sayəndə. Gəlin bunu təkrarlayaq. Oh, bax buna görə hər bir qız üstündə ekstra aksesuar götürməlidir. Ümid edirəm buna uyğun tacı götürmüşəm. Məncə taca uyğun aksesuar götürməkdən daha vacib problemlər var. Bağışlayın. Yola davam eləmək lazımdır, gözəlim. Hə, biz yuxarı qalxmalıyıq. Ah, üzr istəyirəm. Üzr istəyirəm. Sənin günahın deyil. Hələ də Fluttershy-ı çağırmağın doğru qərar olduğunu düşünürsən? İndi bunu biləcəyik. Çatmışıq. Rainbow dumanı təmizləmək üçün qanadlarını hərəkət etdirməlisən. Rarity və Pinkie Pie, burada olmağınız əjdahanın xoşuna gəlməsə, siz onun fikrini yayındıracaqsınız. Applejack, əjdahanın hücum etmə ehtimalına qarşı almalarını hazır saxla. Hər şey qaydasında olmalıdır. Fluttershy, sən onu oyatmaq üçün hər şey eləməlisən. Bundan sonra onun bura gəlməyinin səbəbini aydınlaşdırmalıyıq. Hamı hazırdır? Çox yaxşı, başlayırıq. Yaxşı. Bəs görəsən, yatmış əjdahanı qəzəbləndirmədən oyatmağın hansı yolları var? Fluttershy? Yaxşı, bəsdir, gəl gedək. Gəl, biz bunu eləməliyik. Elə indi. Əjdaha yatarkən, keçən hər bir saniyə, evə Kristianın üzərini qara buludlar alır, bunu unutma. Mən mağaraya girə bilmərəm. Əla, indi də mağaradan qorxur. Mən mağaralardan qorxmuram, sadəcə... Mağaradan qorxursan? Mən əjdahalardan qorxuram. Nə? Mən əjdahalardan qorxuram. Axı, Fluttershy, sənin xüsusi bacarığın var. Bütün heyvanlarla danışmağı bacarırsan. Hə, çünki onlar əjdaha deyirlər. Yaxşı görək. Qorxuş manti qorxu üstünə necə çığırdığını görmüşük. Hə, ancaq o əjdaha deyil. Spike də əjdahadır, məsən ondan qorxmursan. Hə, ancaq o nəhəng, qorxunc, dişləri böyük, bulcuqlu, boynuzlu, alov püskürən, bir ponini bir dişləyi də yiyə biləcək yaşlı əjdaha deyil. Əgər əjdahalardan bu qədər qorxursansa, nəyə görə onu da gəlməmişdən əvvəl demirdin? Deməkdən qorxurdum. Biz hamımız o əjdahadan qorxuruq. Amma mən qorxmuram. Demək olar ki, hamımız o əjdahadan qorxuruq. Amma biz hamımız bunu eləməməliyik. Tulayt-la girin mağaraya. Nəyə qadir olduğunu göstər. Mən... Sadəcə... Bacarmıram. O, Fluttershy. Mən içəri girirəm.
O sadece tahmini olarak ne edeceğini farkında değil. Öyle değil mi? Canavar ejderha. Özür istiyorum. Canavar ejderha. Yaxşı. Demek o yaxsız. İcazə verin, özümü təqdim edeyim. Mənim adım Twilight'dir. Oh! Mən və dostlarım evi Kristiyada yaşayırıq. Daha dəqiq desək, Ponyyurt'da. Biz bura gəlmişik, sizdən xahiş edək ki, gidib başqa yerdə yatasınız. Məsələ burasındadır ki, siz çox bərk xoruluyursunuz. Və hər xorulayanda böyük qara duman ifraz olunur. Bir sözlə, 100 il boyunca evi Kristiya qara duman içində yaşaya bilməz. Yəqin başa düşürsünüz, elədir. Bəlkə gedib başqa yerdə yatasınız. Onu yola gətirmək üçün söhbəti çox uzadırsan. İndi necə olacaq? Belə bir vəziyyətdə az poni cazibədarlığı lazımdır. İcazənizlə, qızlar. Mane olduğum üçün bağışlayın. Amma nə qədər yaraşıqlı pulçuqlarınız olduğunu demədən evə qayıda bilməzdim. Bu pulçuqları 100 il boyunca mağarada saxlamaq fikriniz var? Şəxsən mən düşünürəm ki, siz xoruldamağa son qoyub havaya çıxmalısınız. Yaraşığınızı nümayiş etdirməlisiniz. Mən isə burada durub sizin daşqaşlara göz qulaq olaram. Demək istəyirsən ki, əjdahadan qurtulmağımıza? Brilliant götürməyim az qalmışdı. Hə, əlbəttə. Əzizim, çox gülünc görünürsən. Orada nə baş verir? Əlbəttə, onu öz tərəfimizə çəkmək üçün güldürmək lazımdır. Salam! Deyəsən, gülməyi sevmir. Nəysə, yaxşı, kifayətdir. Siz onu yola gətirməyə çalışdınız. Pinkie Pie da cəhd elədi. Bəsdir, vaxtımızı boş yerə itirdik. İndi mənim növbəmdir. Rainbow, yox! Oyan! Başlayın. Mənə qulaq asın, cənab. Nəhəngsiniz, hamıya qarşı kobudluq eləyə biləcəyiniz anlamına gəlmir. Başa düşdünüz? Nəhəng dişlərin, iti pulcuqların ola bilər. Duman və alov püskürə bilərsən. Amma buna imkan verə bilmərəm. Təkrar eləyirəm, bunu eləyə bilməzsən. Dostlarımı incidə bilməzsən. Başa düşdün? Rainbow, mənə təpih burada. Və mən buna görə çox təəssüf eləyirəm. Amma siz ondan böyüksüz və bunu başa düşməlisiniz. Bilməliydin ki, xoruldamağınla digər canlıların sağlamlığına pis təsir göstərməmək üçün başqa yerdə yatmalıydın. Axı mən deməyə gərək yoxdur, cənab. İndi isə nə deyəcəksiniz? İndi isə deyin görüm, nə deyəcəksiniz? Yox, ağlamağa gərək yoxdur. Siz pis əjdaha deyilsiniz. Sadəcə düzgün yer seçməmişsiniz. İndi isə gedin, əşyalarınızı toplayın. Sadəcə yatmaq üçün başqa yer tapmalısınız. Sən bunu bacardın. Bilirdim ki, bacaracaqsan.
Dedim ki gayet geri. Bilmiyorum Flutter şey sizinle nece bacarır? Spike? Mektubu yaz. Oh, memnuniyetle. Əzizim Şəhzadə Celestia, məmuniyyətlə bildirmək istəyirəm ki, əjdaha artıq torpağımızı tərk elədi və onu getməyə dilə tutan mənim ən yaxın rəfiqələrimdən biri Fluttershy oldu. Bu macera mənə heç vaxt dostlarına olan inancını heç vaxt itirməməyi öyrətdi. Onlar birləşərək daim dəstək ola bilərlər. Twilight, sən bunu görməlisən. Yeni pony rekordundan sadəcə 5 ton geridə. 247, 248... Nəyə gülürsünüz? Bu əjdaha geri qayıtdı. Pinkie Pie, qorxutdu məni. Yəni, sən fikrimi toplamağa mani olursan. Xahiş edirəm, narahat olma, Rainbow. Ponilərin hamısı mənim kimi cəsarətli ola bilməz. Cizgi filmi Kəpəz televiziyasının dublyaj studiyasını səsləndirdi. Filmi səsləndirdilər Şəlalə Rüstəmova, Səidə Səmədova, Zülfiyə Əliyeva və Elşad Əhmədov. Dublyajın səs rejissoru Rövşən Sadıqov. Yox, cəngəl, biz də bir şey olur.